Allahu Akbar, Allah. Allaha sonsuz şükürlər olsun ki, Allah bu gecəni də bizə nəsib elədi, tövfiq verdi ki, sizlərin, mömin və möminələrin xidmətində olaq, Əhl-i Beyt əleyhissalamın məclisində iştirak eləyək. Belə düşünürəm ki, bugün, bu gecə, bu axşam yerinə düşər ki, Meyrac hədisi haqqında söhbət eləyək. Mən həmişə hər il çalışıram ki, Məhərrəm aylarında bu Meyrac hədisinə toxunaq, hər dəfə biri haqqında söhbət eləyək. Məlum olduğu kimi, bu hədis, yəni Meyrac hədisi Peyğəmbərin şəxsən dilindən nəql olunur. Allah Taalanın Peyğəmbərə buyurduğu söhbətlərdir ki, şəxsən Peyğəmbər özü nəql eləyir bu Meyrac hədisini. Yəqin ki, hamımız məlumatınız var, oxumusunuz kitablardan, bilirsiniz ki, Peyğəmbərimiz, Əziz İslam Peyğəmbərimiz məhşur nəzərə görə iki dəfə Meyraca qalxıb və Meyracda olub, iki dəfə. Biri elə mübarək Ramazan ayındadır ki, Peyğəmbər Əkrəm Meyracda olub. Məscidül Həramdan, Quran ayəsi də var bu barədə, işarə eləyəcəyik inşallah. Məscidül Həramdan, yəni indi bizim üzümüzü tutub namaz qıldığımız Kəbə evi, Kəbə evindən Məscidül Əqsaya gedir. Məscidül Əqsa da haradır? Beytül Məqdəs, Beytül Müqəddəs deyirik biz ona. Beytül Məqdəsə. Məscidül Həramdan, yəni Kəbədən gedir Məscidül Əqsaya, Beytül Məqdəsə və oradan da Meyraca yüksəlir. Meyrac nə deməkdir? Meyrac oruc sözündəndir. Biz ki, mübarək Ramazan ayında da oruc tuturuq, oruc deyirik, elə o meyrac sözündəndir. Meyrac yəni yüksəlmək, hərəkət etmək, qalxmaq, Allaha tərəf qalxmaq. Biz ki, oruc tuturuq, əslində oruc eləyirik Allaha tərəf. Yəni, Allaha tərəf hərəkət eləyirik. Oruc tutmaq, yəni bu, Allaha tərəf hərəkət eləmək. Meyrac yəni hərəkət eləmək, amma bu fərqlə ki, bu hərəkət maddi hərəkət deyil. Bu hərəkət qeyri-maddi vasitələrlə baş tutur. Peyğəmbər ora Meyraca nə atla getmədi, nə dəvə ilə getmədi, nə ulaqla getmədi, nə piyada getmədi. Heç bir maddi nəqliyyat vasitəsi ilə ora Peyğəmbər getmədi. Ona biz deyirik, İslamda ona deyirlər, teyyül ardı, teyyül ərz elədi Peyğəmbər. Yəni, qeyri bir maddi vasitə ilə Peyğəmbər ora Allahın dərgahına yetişdi. Qurani kərimdə buna işarə var. İsra surəsinin birinci ayəsində diqqət eləsiniz, Allah Taala Quranda buna işarə eləyir, buyurur. Subhanəllazi əsra bi'abdihi leylən minəl məscidil həram iləl məscidil əqsa. Allah öz bəndəsini, ki Peyğəmbərə işarədir, gecənin bir aləmində məscidül həramdan, Kəbədən yəni məscidül əqsaya göndərdi. Nəyə görə Allah Taala Meyraca göndərir Peyğəmbərini? Səbəb nədir? Nə üçün Allah istəyir ki, onun rəsulu Meyraca yüksəlsin, Meyraca getsin? Bunun cavabını elə Qurani Kərim özü buyurur, həmən o ayənin ardıcan. İsra surəsinin birinci ayəsində Allah özü buyurur, لِنُرِيَهُ مِنْ آيَاتِنَا Allah istəyir ki, Peyğəmbərinə görsətsin, لِنُرِيَهُ görsətmək üçün nəyi? آيَاتِنَا bizim ayələrimizi görmək üçün, ayə yəni nişanələr. Peyğəmbər Allahın nişanələrini görməliydi öz gözü ilə. Allah istəyir ki, Peyğəmbər öz gözünün şahidi olsun ki, Allah Taala nələr yaradıb, necə yaradıb, cəhənnəmdə necədir, cənnət necədir. Çünki bir adam özünün gözünün şahidi olanda, o haqda danışanda daha təsirli olur. Peyğəmbər görməliydi yaradılışı, xilqətin yaradılmasını, cənnəti, cəhənnəmi, bərzəx aləmini, Peyğəmbər hamısını bunu öz gözünün şahidi olmalıydı. Ona görə də Allah Peyğəmbərini Meyraca göndərdi. Meyrac gecəsi bütün bu, özəl hamısı bunu da deyim ki, bunlar hamısı bir gecənin içində baş verib. Allahın ecazıdır, möcüzələrindəndir. Bir gecənin içində bu qədər məsələni Peyğəmbərə çatdırmaq. Çox möcüzəli, bizim üçün çox möcüzədir bu. Allah üçün heç nə daha bu. Özdə Peyğəmbərlə Allah arasında bu hadisələrdən, bu müşahidələrdən başqa söhbətlər də olub, dialoqlar da olub. Allah birbaşa Peyğəmbərlə Meyracda söhbət edib.
Biz bugün ona deyirik Meyraç hədisləri. Allahın birbaşa peyğəmbərlə Meyraçda elədiyi söhbətlərə bugün biz deyirik Meyraç hədisləri. İnşallah çalışacağıq ki, bu hədisin bir neçəsini, ya bugün birini inşallah, bugün birini inşallah xidmətinizə ərz eləyək. Sabah Allah qoysa, bizim əziz qardaşlarımız növbə ilə söhbət eləyəcəklər. Sabah Allah qismət eləsə, Allah tövfiq versə, İsmailli şəhərinin İcma sədri və Qafqaz müsəlmanları dərəsinin İsmailli şəhər üzrə səlahiyyət nümayəndəsi hörmətli Qaya müəllim sabahlarım inşallah xidmətimizdə olacaq, siz əzizlərin xidmətində olacaq, onun gözəl bəyanatından istifadə edəcəyik. Allah qismət eləsə də həftənin 5-ci günü də İsmailli şəhər Məhəmmədiyyə məscidinin imam naibi köməkçisi Kərbəlayı Etibar qardaşın məhzərindən istifadə edəcəyik ki, arada bir diş dəyişikliyi olsun da elə nə qədər məni görəcəksiniz. Arada o qardaşlardan da istifadə edək, onların da elmindən bəhrələnək inşallah, onlardan da istifadə edək. Ona görə də bugün çalışacağım Meyraç hədisinin birinə işarə eləyən toxunam. Və bu hədisləri, bunu da deyim ki, əksəriyyəti əxlaqi məsələlərə toxunub. Allah Taala Peyğəmbərinə orada əxlaqi məsələləri öyrədib, izah eləyib. Meyracda Allah Taalanın Peyğəmbərinə ilk sualı bu olur. Bugün onu demək istəyirəm. Diqqətiniz xahiş edirəm məndə olsun. İlk sualı bu olur Allahın Peyğəmbərinə Meyracda. Ya Əhməd, özdə Əhməd deyə müraciət eləyir Allah Meyracda Peyğəmbərə. Ya Əhməd, ey Əhməd, həl tadri əyyü ayşin əhni və əyyü həyatin əbqa? Əhməd, ey mənim Peyğəmbərim, bilirsənmi hansı həyat gözəldir, hansı həyat daha xoşdur, daha əfzəldir, daha gözəldir? Bilirsən hansı həyat gözəldir? Baxmayaraq ki, Peyğəmbər Əşrəful Xaliqindir, baxmayaraq ki, Peyğəmbər xilqətin, yaradılışın ən şərəflisidir, ən elmlisidir yaradılmışların içində, Allah mələklərə deyəndə ki, mən yeryüzündə xəlifə yaradacam, mələklər özlərim çox bilmiş apardılar. Dedilər, nə yeryüzündə qan tökən, qan axıdan aparmaq, yaratmaq istəyirsən, davakar bir məxluq yaratmaq istəyirsən yeryüzündə, mən indi biraz özümü kiləşdirib deyirəm da ki, aydın olsun. Allah dedi, siz mənbiləni bilmirsiniz ki, Peyğəmbərdən soruşanda ki, bilirsənmi ən gözəl həyat hansıdır, Peyğəmbər əxlaq nümayiş elətdirir. Əllahummə lə, buyurdu, ey məni yaradan Allah, hardan biləcəm? Sən daha gözəlin bilirsən, sən daha yaxşısın bilirsən. Deyərsən bilərik, burasını özüm deyirəm, deyərsən bilərik, özüm deyirəm. Və Allah Taala buyurur, o həyat gözəldir ki, ey Peyğəmbər, o həyat xoşdur ki, orada dörd xüsusiyyət olmuş olsun. O həyatı, insan həyatında dörd xüsusiyyət varsa, o həyat çox gözəldir, çox xoşdur. Ki, icazə versəyiniz, bunları müminlərim sayardıq. Amma bu hədisi deməmişdən öncə, bu dörd xüsusiyyəti deməmişdən öncə icazə verin, bir giriş eləyim. Dərhal bunu deməyək. İnşallah söhbətimizin axırında bunu deyəcəm. Amma bir giriş eləyim ki, bu söhbət daha aydın olsun. Baxın, insan həyatında bəzi şeylər var ki, insanı xoşbəxt eləyir. İndi öz aləmimizdə, yəni bu bizim bugünkü dünyamıza aid olan bir məsələ. İnsan həyatında elə bir şeylər var ki, bizi o xoşbəxt eləyir. Yəni bəzi şeylər olmasa həyatımızda axsayacaq. İmam Cəfər Sadiq əleyhissalamın gözəl bir hədisi var. Çox gözəl, möhtəşəm bir hədisi var. İmam Sadiq əleyhissalam buyurur ki, 5 nemət əgər olmasa, bu Meyraç hədisi deyir ha, yəni giriş verəm hələ. 5 nemət əgər insan həyatında olmazsa, o insan həyatında axsayacaq. Onun həyatı naqisdir. Yəni çətinlik demirəm, yaşaya bilməyəcək. Yaşayacaq, amma çətinliklə, əzabla, zillətlə, ağır keçəcək onun üçün, çətin keçəcək onun üçün. Hansılardır? Buyurur ki, 5 xüsusiyyətlərdən birincisi əs-səhhə. Biz də bugün deyirik ki, məsələn, bir-birində görüşəndə səhhətin necədir? Səhhət nədir? Yəni sağlamlıq. Birinci xüsusiyyət ki, insan həyatında zəruridir, o bizim səhhətimizdir, sağlamlığımızdır. İmam Sadiq buyurur ki, əgər sağlamlıq insan həyatında olmasa, xəstə olsa, onu hər bir işdə ləngidəcək. Onun əgər ibadət əhlidirsə, ibadətlərində
ləngimələr olacaq, ibadətin çətinliklə eləyəcək, ailəsində, ailəsinə çətinliklə yetişəcək, işində çətinliklə, işlərinə çətinliklə yetişəcək. Ümumiyyətlə, axsayacaq da bu adam. Bir hekayə nəql edeyim sizə, Peyğəmbərin zamanında bir tarixi hadisəni nəql edeyim, səhhət haqqında, sağlamlıq haqqında. Yazırlar ki, tarixdə bir gün Peyğəmbər məsciddə moizə eləyirdi. Bir nəfər kişi daxil olur məsciddə Peyğəmbərin məscidinə ki, ibadətlə məşğul olsun, görür Peyğəmbər söhbət eləyir. Çəkilib oturur bir kənarda Peyğəmbərə qulaq asır. Peyğəmbərin də bu anda söhbətləri cənnət cəhənnəmdən idi, bərzəxdən idi, qəbr əzabından idi. Peyğəmbər deyir ki, bunlar Peyğəmbər ki, insanlara, səhabələrinə buyurduqca ki, qiyamət səhnəsi belə dəhşətli olacaq, qəbir azabı belə olacaq, insanların günahları filan, bunları danışdıqca insanlar qiyamətdə nə qədər çətinlik çəkəcək, bərzəx aləmində nələr olacaq, qəbir azabı necə olacaq, bunları ki, Peyğəmbər deyir ki, hamısı günahlardan asılıdır, əgər günah olmasa insan, yəni bunlardan asanlıqla ötüb keçəcək, bu insan dinlədikcə Peyğəmbəri, çox narahat olur öz halına və elə oradaca əl qaldırır Allaha, başlayır dua eləməyə, Allaha dua eləməyə. Deyir, ilahi pərvərdigarə, mənim cəhənnəmə dözməyə halım yoxdur, taqətim yoxdur. O cəhənnəm oduna mən, Peyğəmbər ki, bu cürə tərif eləyir, danışır, mən orada dözə bilmərəm. Heç bir əzaba dözməyə mənim qüvvəm yoxdur, taqətim yoxdur. Nə bir əzabına, nə bir qiyamət səhnəsinin dəhşətinə dözməyə, nə qəbir əzabına, nə o, heç bir bunların dözməyə mənim qüvvəm yoxdur, taqətim yoxdur. Etiraf eləyirəm. Etiraf eləmək yaxşı şeydir. Aba, bunu deyim. İnsan gərək Allaha hər gün etiraf eləsin. Özdə imkan var, günahların bir-bir adını da deyəsən Allaha. Cəmiyyət içində yox, cəmaata deməyəsən, ki, mən bu işi görmüşəm. Allaha filan günah eləmişəm. Filan kəsin qeybətini eləmişəm, filan yerdən uğurluq eləmişəm, nə bilim yalan danışmışam filan yerdə, bilirəm pisdir, pis işdir, Allah keç günahını, etiraf eləyəsən Allaha. Bu insan da başlayır Allaha etiraflarını eləməyə, Allaha yalvarır, yaxarır ki, günahlarımın cəzasını o dünyaya saxlama ilahi, mənim günahlarımın cəzasını orada mən neynəyərəm, elə nə var burada verginə, nə cəzam var? Mənə bu dünyada ver. İstəyirsən, bax, varım, dövlətim, nəyim var, al əlimdən. Təki mənə orada cəzalandırma. Çünki bilir, bura müvəqqətidir, ora əbədi daxı. İlah pərvərgər, bax, istəyirsən, lap belə məni ən çətin işlərə salcına, çətinliyə salcına. Lap mənim sağlamlığımı əlimdən al, ömrümün axırına kimi yataq xəstəsi olum. Amma orada məni cəzalandırma günə. Belə bu cürə başlayır dualar eləməyə. Dua eləyir, gedir evə. Axşam olur, halı dəyişir. Axşam olur, halı dəyişir, yavaş-yavaş və haldan gedir, bu adam olur yataq xəstəsi. Səhər açılır, Peyğəmbər görür ki, filankəs yoxdur. Bax, məscidə gəlməklərin, gündəlik gəlməyin, bax, bu işi gözəldir, ha? Bizə deyirlər, gündəlik məscidə gəlin. Gündəlik məscidə gələn insan, möminlər bir-birindən xəbər tutur. O adam ki, məsələn, bir gün gəlir, 10 gün gəlmir, da biz də adət eləyirik ki, bu gəlmir, da onsuz da. Başına da bir hadisə gələndə xəbərimiz olmur. Çünki elə bilir ki, gəlməyib da. Amma o kəs ki, gündəlik məscidə gəlir, bir gün gəlməyəndə yeri görünür. Dərhal biz narahat oluruq. Möminlər narahat olur. Möminlər başlayırlar onu axtarmağa. Görəsən, filankə zardadır. Soraqlaşırlar, çətinliyi varsa aradan qaldırırlar. Peyğəmbər də görür ki, bu hər gün gələn bir gün yoxdur. Soraqlaşır cəmaatdan, cəmiyyətdən, deyirlər ki, bəs yataq xəstəsidir. Yatır, ağır xəstələnib. Peyğəmbər gedir onun baş çəkməyə, dəyməyə, xəstənin inayətinə gedir, iadət eləməyə gedir. Deyir, Peyğəmbər soruşur, ki, sən dünən sapa sağlam adam idin. Nə oldu birdən-birə? Deyir, Peyğəmbər, mən dünən gəldim məscidə, sən cəhənnəm əzabından, qiyamət səhnəsindən, bərzəx aləmindən, qəbr əzabından danışdım, mən çox qorxdum. Və bunu Allahdan özüm istədim ki, nə cəzam varsa, məni burada ver ginə, ora saxlama ginə, qiyamətə saxlama mənim günahlarımı. Peyğəmbər buyurur ki, sən heç yaxşı iş görməmsən, bu nə dua deləmsən? Belə dua eləyərlər. Baxın, ha, diqqət edin. Belə dua eləməzlər. Sən bəyəm Allah Taala, bəyəm Allah Taala, nəuzubillah, əl-əzubillah, Allah paxıl zatdır ki, sənə istədiyi verməsin. Sən niyə belə dua eləyirsən ki? Dualarımıza gərək fikir verək, diqqət eləyək ki, bəyəm Allah paxıldır ki, bizə nəyəsə verməsin, hansısa sözümüzü eşitməsin. Cəzamı bu dünyada ver nədir ki? Bu söz deyir ki,
Mövlana Cəlaləddin Rumi bu hadisəni, bu tarixi hadisəni nəzmə çəkir. Yazır ki, qovd, yəni Peyğəmbərə deyir, qovd, hey, hey, in dua digər məkon, ey, a kişi, daha belə dualar eləmə ginən. Bər məkan tu xişra əz bi xobun, özü ora bura niyə çırpırsan? Bu nə dua da eləyirsən? Belə dua eləmə. Peyğəmbər bu ki, ondansa deyidin ki, ilahi, pərvərdigarə, bax, bu günahları eləmişəm, etiraf eləyirəm, bu səhvlərim var, bu günahlarım var. Amma mənim günahlarımı elə bu dünyada bağışda cəzamı ver nə deməkdir? Niyə Allah bəyəm nədir ki, elə anca cəza versin? Bağışda desən, bağışlamayacaq. Niyə bağışlamır ki? Allah rəhmət, rəhməti nə üçündür bəs? Allahın mərhəməti nə üçündür bəs? Denən Allah məni burada bağışda, bağışlamamış aparma. Yoxsa mənim bu dünyada cəzamı ver nədir? Bax, mən şəxsən öz gözümün şahidi olmuşam. Bir möminə xanım var idi. Ana olmağa hazırlaşırdı. Bir evladında 6-7 yaşı var idi. Çoxdankı söhbətdir, lap çoxdankı söhbətdir. Nə bilim, bəlkə də bir 20-25 ilin söhbətidir. Ana olmağa hazırlaşırdı. Özünün də bir evladı var idi 6-7 yaşında. O uşaq ağır xəstə idi. Mənim gözümün qabağında. Bunu deyəsəm, sizə bir dəfə demişəm. Ana əl götürdü həmən o ana da, evladıdır da. Baxma, indi bu gözün qabağındadır. O birin hələ dünyaya gətirməyib da. Düzdür, ana elə bir qüvvədir ki, evlad ana bətninə düşəndən məhəbbəti onun qəlbindədir. Amma indi fakt, bunun məhəbbəti ondan daha çox da bunu görür. 6-7 ildir böyüdüb, əziyyət çəkib. Əl qaldırdı Allaha ki, ilahi, mənim evladıma bir zərər gəlməsin. Nə gələcəksə, bətninə işarə edib buna gəlsin. Ona heç nə olmasın. Üstünə 2-3 gün keçdi, o uşaq sikd elədi. Sapa sağlam idi. O uşağı düşürdü ana. Dua deyir axı. Bu cürə dua eləməzlər axı. Adam belə dua eləməz. Adam deyər, ay Allah, əncə yaxşı şeylər istədi Allahdan. Niyə ancaq şər istəyirik, bəla istəyirik, nə cəzam var burada ver? Yox, burada vermə. Peyğəmbər deyir ki, bu dua deyir. Baxın, Aminə Rəsul duası var. Aminə Rəsul duası var. Qur'an-ı Kerim ayəsidir. Bəqərə surəsinin 286-cı ayəsidir. Aminə Rəsul duası deyirik ona. Qoy elə bunu da mürtərzədə deyim ki, hər kəs Bəqərə surəsinin 285-ci və 286-cı ayələrini, yəni surənin axırı 2 ayəsi, sonuncu 2 ayəsi, Bəqərə surəsi 286 ayədən ibarətdə, hər kim hər axşam yatmamışdan qabaq gedə dəstəmaz ala və bu iki surəni, Bəqərə surəsi 285 və 286-cı ayəsini oxuya, yata, Allah o gecəni səhərə kimi onu abidlərdən yazar ibadət halında, sanki o gecə namazı qıldı, gecəni səhərə kimi dua ilə açdı, gecəni səhərə kimi ibadətlə məşğul oldu, gecə namazı qıldı və səhər, sabah, axşam yatana kimi ona ibadət yazılır. Gecə səhərə kimi, səhərdən də axşama kimi. Hər kəs bu duaları oxsa, bu ayələri oxsa, hansı ayələrdir? Bəqərə surəsinin 285-286-cı. İndi deyəcəyim Aminə Rəsul duası Bəqərə surəsinin 286-cı ayəsidir. Orada nə deyirik? Baxın, görün, nə gözəl orada dua var. Bu, həmən o duadır ki, Peyğəmbər Meyracda Allahdan istəyib. Bax, Bəqərə surəsinin 286-cı ayəsidir. Həmən o duadır ki, Meyracda Allahdan istəyib. Hələ o Meyrac hədisini deməmişəm, ab. Buyurur, Rabbənə, lə tuaxidnə, ilahi, bizi müaxizə eləmə, yəni bizi cəzalandırma. Nəyinə? İn nəsinə, o şeyləri ki, unutmuşuq, yadımızdan çıxıb, eləməmişik, eləməliydik, eləmədi ilahi, bizi bununla cəzalandırma. Unutmuşam da, insan unutqandı da, unutmuşam. Rabbənə, lə tuaxidnə, in nəsinə. Sonra buyurur, əv əxtəənə, ilahi, xətalarıma görə də mənə cəzalandırma, müaxizə eləmə ginən. Sonra deyir, Rabbənə, və lə təhmilu aləynə isra, ilahi, məni yükləmə ağır ağır yüklərlə, gücüm çatmaya yükləməyə də yükləmə. Quran ayasıdır, ha. Rabbənə, və lə təhmilu aləynə isra, bizləri yükləmə ağır yüklə. Rabbənə, lə tuhəmmilnə mə lə taqət ələnə, ilahi, taqətimiz, gücümüz çatmayan o xəstəliklərdir, giriftarçılıqlardır, çətinliklərdir, onları bizdən uzaq elə. Və buyurur, vəfu ənə, ilahi, əff elə ginən, vəxfir lənə, ilahi, bağışla, eləmişəm, sən görməzdən gəl ginən, vərhəmnə, rəhm elə bizə. Baxın, 7 dənə dua eləyirik Allaha, 7 şey istəyirik Allahdan.
7 şey istəyirik Allahdan. Bunu oxu yat da. Çox çətindir. Bunu oxu yat ki, öz də yenə deyirəm, bu duanı Allahdan Peyğəmbər Meyracda istəyib. Hər kəs bunu axşam oxuyata səhərə kimi abidlər kimi qələmə. Əgər dünyasını da dəyişsə, abid kimi dünyasını dəyişib. Yəni bu ibadət əhlidir. Gecə namazı yazacaqlar onun əməl dəftərinə. Xülasə, İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, insan həyatında 5 nemət olmasa o həyat çətindir, əzablıdır. Hansıdır? Birinci nədir? Səhhətin gərə, sağlamlığın olsun. Bu nemətdir, Allahın bizə verdiyi bir nemətdir. Bu sağlamlığı Allah bizə bəxş edib, gərə onu qoruyaq. Allah bizi dünyaya gətirəndə xəstə gətirməmiş ki, böyrəkdə daş yarıq gətirməmişdi ki, ürəyə xəstə gətirməmişdi. Deməli, özüm eləmişəm daha. Nə eləmişəm, özüm eləmişəm. Və bu, ənə verilmiş bir əmanətdir. Gərək o əmanəti qoruyasan və Allaha onu mənə verdiyi kimi təhvil verməyə bacarasan. Ona görə də sağlamlığı qorumaq lazımdır. Sağlamlığı olmasa ibadətindən də qalarsan, işindən də qalarsan, ruzindən də qalarsan, evladlara da yetişənmərsən, ailəyə də yetişənmərsən. Çətin olacaq. Bu bir. İkinci, əs-siətu fil-məl. Hə, maddi imkan. Əgər insan həyatında maddi imkanı olmasa, zəif olsa, fəqir olsa, onun həyatı axsayacaq. İndi baxın, fəqirlik ağır imtihanlardan biridir. Həzrət İbrahim əleyhissalam nə dedi Allaha? Allaha nə dedi Həzrət? Bunu bir dəfə sizə demişəm. Bütün imtihanlardan baş uca çıxdı. O da atdılar, səbir elədi. Nə bilim, başına nə bəlalar gəldi Həzrət İbrahim əleyhissalamın, oğlunu, evladını kəsdi, nə bilim, kəsmək istədi, zibh eləmək əmri verildi ona, atəşə atdılar və s. və s. Dedi, ilahi, bircə məni fəqirliklə imtihan eləmə. Fəqirlik ağır imtihanlardandır. Hər adam fəqirlikdə iman saxlaya bilməz. Ona görə də Həzrət əleyhissalamın çox gözəl bir hədisi var. Buyurur, qədəl fəqru ən yəkuna kufra. Fəqirlik küfrə daha yaxındır. Fəqirlik küfrə daha yaxındır. Ona görə də insanlar çalışmalıdırlar, zəhmət çəkməlidirlər, işləməlidirlər, tənbəlliyin daşını atmalıdırlar. Allahdan var dövlət istəmək günah deyil. Allahdan imkan istəmək, Allah mənə maddi imkan ver demək günah deyil ki, kim deyil ki, günahdır. Amma onun əsiri olmaq günahdır. Onun əsrinə çevrilməyəsən, o var dövlətin əsri olmayasan. Əvvəl gərək Allahdan, var dövlətdən qabaq nə istəyəsən? Allah o var dövləti verməmişdən qabaq onun zərfiyyətini ver mənə, onun tutumunu ver mənə, ki özümdən çıxmayım da cızığımdan çıxmayım. Pul görən kimi özümdən çıxmayım. Pul görən kimi həddimi aşmayım. Onu sənin yolunda xərcləməyə bacarım. Onu insanlara xidmət üçün göstərə bilim. Onu Allah yolunda, əhlibiyyət yolunda xərc eləyə bilim. Çıxmayım özünü. Birinci mənə onun zərfiyyətini ver. Onun tutumunu ver, sonra pulu ver. Birinci pulu versən, mən çıxaram cızığımdan, həddimi aşaram. Ona görə dua eləyəndə belə dua eləmək lazımdır. Bu iki. Deməli, bir, sağlamlıq. İmam Sadiq dedi, həyatda mütləq sağlamlıq lazımdır. İki, var dövlət, yəni ki, imkanda, yəni dolanışıq həddində. Daha demirəm ki, villalar almağa falan istəməkən, belə demirəm. İmkan ailəyi dolandıra biləsən, bir 5 mağa arxada pulun olsun ki, qəflədən başa bir iş gələndə nəsə bir iş görə biləsən. Olmalıdır da, düzdür. Bu iki. Yenə deyirəm, ha, bu o deməkdir ki, bunlar olmasa insan öləcək. Yox, amma çətinlik çəkəcək. Üç, bura diqqət edin. Üçüncü neymət ki, insan həyatında lazımdır, müminə həyat yoldaşı. Yaxud mümin həyat yoldaşı. İndi xanımlar üçün həyat yoldaşı, mümin həyat yoldaşı, kişilər üçün, ağalar üçün müminə həyat yoldaşı. Tarixdə, diqqət edin, o qədər belə cəsur müminə xanımlar olub ki, baxın, Züheyri Züheyr eləyən kim idi? Züheyr kim idi? Züheyr Küfənin tanınmış pullu kişilərindən idi, hörmətli adamlarından idi, amma Əhl-i Beyt tərəfdarından deyil idi, Əhl-i Beytçi deyil idi. Tarixdə yazılır ki, Osmani məzhəb idi, Osmanlı, yəni onların tərəfdarlarından idi, Əhl-i Beyti sevmirdi. Amma gəldi, necə oldu? Kərbəla şəhidlərindən oldu. Niyə? Çünki xanımı xanım idi, müminə xanım idi. Xanımı onu təşviq elədi, xanımı onu istətdi, həvəsləndirdi, Əhl-i Beytə bağlandırdı. Mən niyə görə deyirəm ki, məclislərimizdə mütləq xanımlar iştirak eləsin? Xanım böyük qüvvədir, qadın böyük qüvvədir. Qadın kişini də yola gətirir, evladı da tərbiyə eləyir, yola gətirir, əgər yaxşı qadındırsa.
Ona görə də belə məclislərdə qadınların, xanımlarımızın iştirak eləməsi zəruridir. Onlar çünki bizdən daha tez sevirlər, bizdən daha tez, çünki qadının qəlbi yumuşaqdır axı. Qadın emosionaldır da biraz. O daha tez bağlanır, daha tez vurulur, sevir. Əhl-i Beyt əleyhim salama, Qurana, Allaha. O da bağlandısa, ailədə hamını çəkəcək haqq yola, düz yola. Züheyri Züheyr eləyən onun xanımı oldu. Sonra başqa bir xanımın da adı mən bilən Deyləm idi, səhv eləmirəmsə Deyləm idi. Ondan sonra Vəhəb, Vəhəb adlı bir cavan, Məsihi olur. Məsihi olur, özdə təzə evlənmişdi, 17 gün idi evləndiyi, 25 yaşında bir cavan, özü də, xanımı da şəhid oldular. Məsihi idi ha, gəldi İslamı qəbul elədi, niyə? Həyat yoldaşından anasının sayəsində, əsas da anasının sayəsində. Anasına gəldi, dedi ki, razısən məndən? Anası dedi ki, yox, Peyğəmbər balası meydanda təkdir, sən buradasansa səndən razı deyirəm. Nə vaxt Peyğəmbər balasının yolunda canundan keçərsən, səndən razı olar. Anaya bax, ana belə olar da. Ana belə olar. Nə vaxt Peyğəmbər balasının, Zəhra balasının yolunda canımı verərsən, onda səndən razı olaram. Gedir, həyat yoldaşı deyir ki, məni burada tək qoyma ginən. Anası deyir ki, oğlum, yoldaşın səni yoldan eləməsin, get. Yoldaşı deyir ki, onda məni də apar. Gedirsən, sən mən burada qalmayacağım. Həzə evləliflərdə 17 gündə ailə qurublar, 2 həftədə ailə qurublar. 25 yaşı var oğlanın, Məsihidir. Gedir, İslamı qəbul edir, Peyğəmbər balasının Allahın yolunda canını verir. Anası razı qalır. Xanım, siz bir fikir verin, tarixin ən yüksək və ad qazanmış şəxsiyyətlərinin kənarında həmişə fəal bir qadın olaraq kimsə dayanıb. Ən böyük insanların həyatına baxın, onların arxasında fəal, möminə, yaxşı, cəsur, hikmətli qadınlar dayanıb. Həzrət Musanın əgər anası, bacısı və Fironun həyat yoldaşı olmasaydı, onu qorumasaydılar, ona dəstək olmasaydılar, Həzrət Musa çox əzab çəkərdi, çox sıxıntılar çəkərdi, Həzrət Musaya çox çətin olardı. Amma onun anası, onun bacısı, onun və Fironun həyat yoldaşı Asiya xanım olmasaydı, Həzrət Musa üçün çox çətin olardı. Həzrət İsa Peyğəmbərin anası Məryəmin Həzrət İsanın həyatında çox böyük rolu olub. Peyğəmbərimizin, Əziz İslam Peyğəmbərimizin həyat yoldaşı kim idi? Xədicə-i Kübra, Xədicə xanım ilk iman gətirən qadınlardan olub. Əgər Xədicə xanım olmasaydı, dəstək olmasaydı, bugün İslam bəlkə də bu günə gəlib çatmazdı. Xədicə xanımın dəstəyi olur ki, Xədicə xanımın arxa olur Peyğəmbərə və Peyğəmbərliyə və İslama. Arxada yaxşı bir qadın, Əmir Əl-Müminin Əli ibn Əbi Talibin arxasında xanım Zəhra xanım kimi, Fatimə Zəhra kimi qüdrətli bir qadın dayanırdı. Mənən qüdrətli bir qadın dayanırdı, Peyğəmbər qızı dayanırdı. İmam Hüseyn Əleyhisselamın da arxasında bacısı xanım Zeynəb dayanmışdı. İmam Hüseyn Əleyhisselama da dəstək, İmam Hüseyn Əleyhisselama təsəlli, İmam Hüseyn Əleyhisselamdan sonra imamət məqamı olan İmam Səccad Əleyhisselama təsəlli olan xanım Zeynəb oldu. İmamətə təsəlli olur bu qadın. Görün, nə boyda böyük, böyük ürək sahibidir bu xanım, xanım Zeynəb-i Kübra. Bəs deməli, Salihə xanım kişinin inkişafında böyük rolu var. İmam Sadiq Əleyhisselam deyir ki, sağlamlıq, maddi imkan, yaxşı xanım və əsas məsələlərdən biri də Əl-Vələdur Raşid. Mənim balalarım diqqəti məndə olsun. Övladlarımızın diqqəti məndə olsun hamımızın. Dördüncü salim övlad. Yaxşı övlad. Aman o bədxax övladdan. Allah heç kimə nəsib eləməsin. Allah heç kimə qismət eləməsin. Helə övlad. Evladlar var ki, ailənin, atanın, ananın utanmağına səbəb olur. Atanın, ananın başını yerə soxur. Atanın, anasının abrını aparır. Evdə izzəti aparır. Bu atanın, ananın pis ata, ana olmasından döyür ha. Bu ondan xəbər vermir ki, ata-ana yaxşı ata-ana döyür. O deyirik, quyuya su təyməklə döyür. Quyuda da gərək nəsə olsun. Evladın da gərək canında nəsə olsun.
O uşağın da gərək canından nəsə olsun ki, iki kəlmə deyəndə onun ürəyi ram olsun, yumşalsın, qəlbində Allah məhəbbət olsun, əhl-i beyt məhəbbət olsun. Aman o evladdan ki, ailənin başını aşağı eləyir. Aman o evladdan ki, doğrudan da əzabdır. Mən həmişə bu sözü deyirəm. Bəzən deyirəm, ey Allah, evlad dağı vermə. O demək deyir, yəni Allah evladımızı əlimizdən alma, öldürmə. Yox, onu Allah verib, Allah da alacaq da. Bu dərd deyir, dərd budur. Dərd odur ki, evlad var, amma ailənin başını aşağı eləyir. Atanın, ananın başı, bax, dərd budur. Evlad dərdi budur. Allah heç kimə evlad dərdi verməsin. İmam Sadiq əleyhissalam deyir ki, həyatında 5 xüsusiyyət olsa, sən axsamayacaqsan. Bunlar olmasa axsadın. Hansılar? Sağlamlıq, maddi imkan, möminə xanım, həyat yoldaşı, yaxşı, sadiqə, möminə, arxa dayaq, həyat yoldaşı, gözəl evlad və nəhayət 5-ci, əl-hürriyyət, azadlıq. Azadlıq. İmam Hüseyn əleyhissalam, bax, bu məktəbi ilə, Aşura məktəbi ilə bizə azadlığı öyrətdi. Ki, zülmə boyun əymin, zalımın qarşısında iki qat olmayın, zalıma ləbbeyk yox, Qurana, Allaha, əhl-i beytə ləbbeyk deyin. Hürriyyət, azadlıq ən böyük neymətlərdən biridir. İmam Hüseyn əleyhissalam bizə öyrətdi. Azad olmayandan sonra nə inirəm o varı, dövləti, hər şey nə inirəm? Sən bir bülbülü götür, qızıldan qəfəs düzəld onu salon ki, mən bülbülüm qızıl qəfəsdədir. Axır qəfəsdədir da bu. İstəyirsən brilliantdan elə, istəyirsən ən yüksək karatlı qara brilliantdan elə ginən, nə bilim, gümüşdən, qızıldan ona naxışlar vur ginən. Axırı bu qəfəsdədir da, bu bülbül azadlığı istəyir axı. Əl-hürriyyət, hürriyyət olmalıdır. Bugün bu neymətlər bizdə varsa buna şükür eləməliyik. Və buna böyük şükür düşür. Söhbətimizin əsası nə idi? Gözəl həyat tərzi necə olmalıdır? Allah Taala Meyracda Peyğəmbərdən soruşdu, ya Əhməd, ən xoş həyat hansı həyatdır? Ən gözəl həyat hansı həyatdır? Bu barədə danışır, hələ hədisi deməmişəm. Amma hələ hədisdən qabaq yenə də bir söz deyim, icazə versəyiniz. Sizdən bir söz soruşum, daha ağlınıza nə gəlir? Daha hansı işlər həyatı gözəlləşdirə bilər? İmam Sadiq 5-ini dedi. Allah da dördünü deyəcək. Daha hansıdır? İmam Sadiq əleyhissalamın dilindən yenə eşidək. Yenə də İmam Cəfər Sadiq əleyhissalamın dilindən eşidək ki, sualı belə qoyaq da, sual qoy belə olsun. Həyatda gözəl və xoş yaşamağa mane olan amillər hansılardır? Bizə mane olan, xoş yaşamağa, gözəl yaşamağa, xoşbəxt yaşamağa mane olan amil hansılardır? İmam Sadiq əleyhissalam bu, üzr istəyirəm, Həzrət Əli əleyhissalamdan da hədis. Həzrət Əli əleyhissalam Mizanül-Hikmədə 3-cü cild 2217-ci səhifə. Əli əleyhissalam buyurur, Səlafətun tuqəddirul-əyş buyurur ki, 3 iş var ki, insanın yaşayışını yaxşı yaşamasına mane olur. Hansılardır? Bir, əl-həsəd, paxıllıq qardaş, həsəd eləmək. Həsəd, paxıllıq insanı yandırır, insanı məhv eləyir. Həsəd eləyən insan heç bir zaman rahat ola bilmir. Rahatlanmır da, elə görür o kiminsə inkişafının, kiminsə irəli getməsini, bu adam içində qovur, o necə rahat ola bilər? Elə insan rahat ola bilər, kiməsə paxıllıq eləyən, həsəd aparan insan rahat ola bilər heç vaxt, heç bir zaman. Bu bir. İki, əl-hiqd. Əl-hiqd yəni kin-küdurət. Hey kiminsə qəlbində kiməsə qarşı kin küdurət bəslə. Bu insan rahat ola bilməz. 3 su'ul-xulq. Su'ul-xulq. Yəni pis əxlaq. Pis əxlaq. Rəvayətdə var ki, həsəd eləyən insan, diqqət eləyin, çox zərif bir hədisdir. Amma dərin mənalıdır da mənasını özünüz inşallah dərk eləyərsiniz, özünüz təhlil eləyərsiniz. Buyurur ki, həsəd eləyən insan özünə düşməndir, düşməninə dostdur. Özünə düşmən, düşməninə dost. Sədiqu aduvihi və aduvi nəfsihi. Özünə düşmən, düşməninə dostdur. Kim? Paxıl. Deməli, həsəd eləmək, kinli olmaq, həm də pis əxlaq insanı rahat, gözəl yaşamaqdan uzaq eləyər. Qoymaz rahat yaşamağa. Bu müqəddimə idi. Bəs yaxşı. Allah Taala Meyrac gecəsi Peyğəmbərə hansı amilləri sayır? Deyim bunu, yoxsa qalsın soruya. Başlamışıq, qoy yekunlaşdıraq da, sabah qardaşlar məhzərindən istifadə eləyək inşallah. Allah Taala Peyğəmbərinə buyurur, Peyğəmbər, əmməl-işu əl-hini-u
O həyat gözəldir, o həyat xoşdur ki, Peyğəmbər Mərazda deyir, dörd xüsusiyyətə malik olmuş olsun. Hansılardır? Bir, Huvəlləzi lə yafturu sahibuhu ən zikri. Peyğəmbər, o həyat gözəldir ki, daima o həyatda mən olum. Məni yad eləsinlər. Bəndəmin həmişə yadında olum. Həmişə məni yad eləsin, həmişə məni xatırlasın. Bütün işlərini mənə görə əncam versin. Bu həyat xoş həyatdır. Səhər qardaş, evdən çıxırsan, yuxudan durursan, bismillahla dur. Üzü çərqibliyə, əhl-i beytə salam ver. Yuxudan durdun, bismillah de ginən. Bismillahla de, işə başla. Evdən çıxdın, bismillahla de. Qul huvallahı 3 dəfə de ginən, evdən çıx ginən. Axşam gəldin, 3 dəfə qul huvallahı de ginən, yat ginən. Bayaq sizə ayə dedim, Bəqərə surəsinin 285-286-cı ayəsi. Dəstəmaz al, onu oxu, sonra yat ginən. Elə belə yatma ginən. Həyatı Allahla başla, Allahla da bitir ginən. Bu həyat onda şirin olur. Bu həyat onda gözəl olur. Bu həyat xoş olur. O həyatın başlığı Allahla başlayar. Allahla bitə, təbii ki, gözəldir. Kim hansı zikri bilir, onu deyin. Daima dilüzdə həmişə zikir olsun. Qoy dilüz adət eləsin zikirlərə. Qoy dilüz nalayiq, pis sözlərə yox, zikirlərə adət eləsin. Zikir özü insana bir aramlıq verir. Allah Taala Ra'd surəsinin 28-ci ayəsində nə buyurur? Ələ bi zikrillahi tətməinnül qulub. Mənim adımı eşitməklə, məni yad eləməklə qəlblər aram tapır. Valeriyandır. Valeriyana ehtiyac yoxdur. Bax, hansısa bir hadisə baş verdi. Həyəcanlandın, narahat oldun, əli qoy sinənin üstünə, Rəd surəsinin 28-ci ayəsinin axırı. Hamısın yox, axırını. Ələ bi zikrilləhi tətməinnül qulub, ələ bi zikrilləhi tətməinnül qulub, ələ bi zikrilləhi tətməinnül qulub. Bunu həmişə deyinə. Var, mənim adımı eşitməklə qəlblər aram olur. Tələbələr. İmtihana girəndə, nə bilim, hansısa bir həyəcan keçirdəndə, bunu həmişə əl üzü qoyun, sağ əl üzü qoyun, ürək üzün, sinə üzün üstünə deyin, ələ abi zikrilləhi tətməinnül qulub, çoxlu deyin. Görün, ürək üz necə aram olacaq, həqiqətən də aram olacaq. Əsl valeriyan budur, o sarı xırda-xırda onlar eşdi, onlar ximikatdır. Ziyansız valeriyan bax budur, bunu demək lazımdır. Niyə görə bəs İmam Sadiq əleyhissalam buyurur ki, kim sübh namazından sonra 100 dəfə salavat göndərsə Peyğəmbər və Ali Peyğəmbərə, cəhənnəm o da ona haram olar. Niyə? Ay qardaşım, çünki o dil ki, səhər tezdəndən əhl-i beytə salavat dil örgədər, o dil həmən günü qibət, ən azından həmən günü qibət eləməz, töhmət vurmaz, yalan danışmaz, söyüş söyməz, şər atmaz. Namazdan sonra 100 dəfə salavat dedə. Salavat o qədər çətin deyil ki, 2-3 dəqiqə vaxt alar da. Özünü öldürsün, 5 dəqiqə vaxt alsın. Amma onu deməklə özünü sığortalayırsan, cəhənnəm odundan sığortalayırsan özünü. Həmən günü də söyüş söymürsən, əgər söyüş söyənsənsə ki, çox pisdir. Həmən günü qibət eləmirsən, qibət eləyənsənsə çox pisdir. Bunlar səni qoruyur, saxlayır. Çünki mən sizə bir yadınıza gəlirsə, qabaq bir hadisə danışmışdım Səffan haqqında. Səffan ibn-i Mehran İmam Sadiq əleyhissalamın yaxın səhabələrindən olur. İmam Sadiq əleyhissalamın hədisinin ən çox nəql eləyən Səffan ibn-i Mehrandır. Bax, Aşura ziyarətidir, bir çox əlqəmə duasıdır, bir çox dualar, ziyarətnamələr bizə Səffan ibn-i Mehrandan gəlib çıxıb. İmam Sadiqin xüsusi tələbələrindən olur, səhabələrindən olur. Xülasə, bu insan Səffan nə eləyirmişsə 3 dəfə eləyirmiş. İmam Sadiq əleyhissalam görür ki, bu məsələn sübh namazını qılır, qalxır təzədən bir dənə də sübh namazını qılır. Qalxır təzədən bir dənə də sübh namazını qılır. Sizə danışmışam bunu, danışmayanlar üçün deyirəm. Görür bu məsələn zöhrü qılır 3 dəfə, əsri qılır 3 dəfə, xümus çıxardır 3 yerə. Misal üçün deyirəm, oruç tutur 3 ay ardıcıl. Rəcəb, Şaban, Ramazan. Bir gün İmam Sadiq soruşur ki, niyə belə eləyirsən? Səbəb nədir? Səbəbin soruşanda Səffan ibn Mehran deyir ki, yəbnə Rəsulallah, biz üç dostuyduq, üç dost olmuşuq. Məkkəyə gəlmişdik, ziyarətdən sonra Hicri İsmailin yanında əyləşdik, oturduq, Allahla əhd-i peyman bağladıq. Dostlara baxın, dostluq belə olar ha. Allahla əhd-i peyman bağladıq ki, hansımız dünyamızı tez dəyişsək, sağ qalan o dünyasını dəyişmişin yerinə də namaz qılsın, oruç tutsun. Xülasə, ona nə vacib boynuna gəlirsə, o pisinə deyilsin, rəhmətə getmişə də olsun. Yəni, bizim əməl dəftərimizin hamımızınki bir bağlansın. Ay ki, bu günləri mən öz namazımı zorla qıldım. Öz namazımı zorla qılıram. Sənin yer var, necə namaz qılacam. Ki, dostlar belə olar. Ona görə deyilirəm. Deyir ki, gəldi belə oldu ki,
Mənim o dostlarımdan biri Əbdullah ibn Cümdəb rəhmətə getdi. Mən də başladım Əli ibn Numanla bu işi görməyə. Sonra Əli ibn Numan da rəhmətə getdi. İndi mən o həm öz yerimə, həm Əli ibn Numanın yerinə, həm də Allah Əbdullah ibn Cümdəbin yerinə bu işi görürəm. Öz yerimə də onların yerinə. Görün, dostluq əsl dost bax budur. Deməli Allah Taala buyurur, o həyat gözəl həyatdır ki, dörd xüsusiyyətə malik olsun. Daha yekunlaşdıram, təfsir eləməyəcəm daha. Əlləzi lə yəfturu sahibuhu ən zikri, bəndən məni yad eləyə, həmişə hər bir işdə Allahı yad elə, Allahı yadına sala, bu bir. İki, lə yənsə ni'məti, neymətlərimi unutmasın, daima mənim neymətlərimə şükür eləsin. Üç, lə yəchəlu haqqi, məni tanısın, Allahı tanıyan şəxsin həyatı xoş olar. Dörd, yətlubu ridaya leylahu və nəhəru. Gecə gündüz mənim razılığım üçün çalışsın. Bütün işlərini mənim razılığım üçün eləsin. Bəs deməli, məni yad eləsin, nemətlərimi şükür eləsin, məni tanısın və mənim rizayətim üçün çalışsın. Kimdə bu ki, dörd əməl varsa, onun həyatı xoşdur, gözəldir. Və salamu aleykum və rəhmətullah bərəkatuhu.